Ölkəmizdə koronavirus infeksiyasına 4077 yeni yoluxma faktı qeydə alınıb. 3854 nəfər müalicə olunaraq sağalıb, evə buraxılıb, daha 43 nəfər vəfat edib. Operativ qərargahdan verilən məlumata görə indiyə dək ölkəmizdə ümumilikdə 187236 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edib. Onlardan 122859 nəfər müalicə olunaraq sağalıb, 2050 nəfər vəfat edib. Aktiv xəstə sayı 62427 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 17998 Ötən müddət ərzində isə ümumilikdə 1 milyon 998 577 test aparılıb.